Ya Allah. Əziz dostlar, birazdan bəyimiz, gəlinimiz bu gözəl, bu möhtəşəm saraya təşrif buyuracaq. Çox xahiş edirəm, diqqətlər öz məndə olsun. Birazdan bəyimizin, gəlinimizin adına sizlərdən alqış istəyəcəm. Toy nə gözəl adətdir, fərəhlənir könüllər. İki sevdalı ürək bir-birinə qovuşur. Məhəbbət bağçasında açılır qönçə güllər. Xeyr dua sədası bir-birinə qarışır. Toy büsat baharım yazımdır mənim. Ən incə kamanım sazımdır mənim. Hər vaxt sevənləri qol-qola görmək Allahdan ən böyük arzumdur mənim. Qonaqlarla bəzənibdir toyumuz. Nur çilənib torpağına, daşına. Bir quyudan götürülüb suyunuz. Sağ əliniz sevənlərin başına. Nə gözəl arzudur, nə gözəl dilək. Oğul qız böyüdüb toyunu görmək. Allah bəyimizi, gəlinimizi xoşbaxt eləsin. Biz də bir ağızdan min amin deyək. Allah mübarək eləsin. İki qəlbin işığında yol gedən zülmət çağı ağlar aşar yorulmaz. Yollarını bürüsə də duman, çən, iki durna uçar qoşa, yorulmaz. Yol verin taleyi barışanlara, baxın bir-birinə yaraşanlara. Bəylə gəlin gəlir dostlar, əl çalın məhəbbət eşqi ilə alışanlara. Sevib sevənlərin çırağı yansın, kaş belə anları yaşana ömrün. Baharlı günləri elə uzansın, heç vaxt düşməyəsiz qışına ömrün. Allah ömrünüzü işıqlı, yolunuzu nurlu, süfrənizi bərəkətli, ocağınızı həmmişə ot deləsin. Əzizlərim, diqqət əziz qonaqlar, bütün qohum-əqrabanı bəyimizin, gəlinimizin ətrafında rəqsə dəvət edirik. Ay maşallah!